xeyir dəyərli Real Əmlak izləyiciləri, həftənin daha gözəl bir günündən. Mən Türkan xanım sizləri salamlayıram. Ekrana yaxın eləşin, mənim dəyərli izləyicilərim. Sizlərə bugün çox gözəl, möhtəşəm təmirli, mənim getdiyim, Real Əmlakın getdiyi zaten bütün mənzillərin hamısı bir-birindən möhtəşəmdir. Onu da qeyd edim ki, mənzilimiz yerləşir Xətay metrosunun yaxınlığında, Sevgi Parkı Lexus mərkəzi deyilən əraziyə yaxın. Tam 20 mərtəbəli yeni tikili kompleksi ve Top Palace adlanan yaşayış kompleksinin 13-cü mərtəbəsində qanuni 4 otaqlı, 215 kvadrat ümumdaxili sahəsi olan mənzildən sizləri bir daha salamlayıram. Gördüyünüz kimi bura mənzilimizin, mən de sizə göstərəcəm giriş hol hissəsini, bura mənzilimizin ümumi qonaq otağı hissəsidir. Gördüyünüz kimi çox geniş proyekt, çox gözəl təmir, keyfiyyətli təmir həmçinin. Döşəmə isə də tam bambuk parketlə döşənilib, tavan isə gizli şolarla nəhayət olunub. Gördüyünüz kimi çılçırağın genişliyi, nəyədirsə əzdəyər işıqlandırılması bir qeyri-adi möhtəşəmdir həqiqətən. Pərdələrin rəngləri olsun, çölə baxış olsun. Onu da qeyd edim ki, dəyərli izləyicilərim, heç vaxt bu yerləşdiyimiz ümumi bu yaşayış kompleksinin qarşısı heç vaxt tutulmayacaq. Çünki elə bir proyekt yoxdur ki, hər hansı gələcəkdə nəsə tikilmə ehtimalı falan elə bir şeylə yoxdur. Bütün otaqların hər birində kondisioner sistemləri quraşdırılıb və mərkəzi istilik sistemindən əhatə olunub. Belə, İndi isə yavaş-yavaş keçir edək növbəti otaqlarımızda. Mən sizə tez-tez göstərim. Baxaq, gəlin gedik. Dəyərli izləyicilərim, indi isə başlayaq biz giriş hissəmizdən. Bura bizim mənzilimizin giriş hissəsidir. Gördüyünüz kimi qapıdan içəri girdikdə, sol tərəfdə balaca yığcam bir divardan yığılma dolab bizi qarşılayır. Çox qəşəng yığcam bir şəkildə yığılıb və qarşımızda çox geniş hol. İstiyib polla tam təchiz olunub. Onda qeyd edim ki, bütün xol hissələr olsun, santar qovşalar olsun. Hamısı istiyib polla tam təchiz olunub. İndi sizə onları bir-bir sırayla göstərəcəm. İlk əvvəl buradan sizə ümumi qarderob otağıdır. Bura baxaq. Dəyərli izləyicilərim, buranı bağlayıram. Belə evlərdə çox nacilərə yanaşıram. Çünki hər bir detalına xüsusi diqqət ayırıblar, həqiqətən xüsusi zövqlə təmir ediblər. Və burada tam qarşımızda mən sizə ümumi santar qovşağını göstərmək istəyirəm. Çox geniş, çox qəşək, çox ideal vəziyyətdə olan bir santar qovşağı sanüzündə həqiqətən. İşıqlandırılması olsun, seçimlər, rənglər olsun, bir sözlə dörd dördlük həqiqətən. Əziz izləyicilərim, yaxın gəlin. Həqiqətən, onu da nəzərinizə çatdırım ki, gəlb yerində baxmağınız daha məqsədə uyğundur. Amma mən yenə də deyim, qapıların keyfiyyəti ayrı bir sözdür, ayrı bir söhbətdir o. Burada divarda yığılma ramka hissələr, formalar. Mənim nacizanə fikrimdir, detalları çox sevirəm, belə sadə detalları. Burada da öz möhtəşəmliyini qoruyur həqiqətən. Divardan yığılma balaca çilçıraqlar da göz oxşuyor. Və getdik, davam edirik. Buradan baxın, görün. Bu bizim birinci otağımız. Bura baxaq. Birinci otağımız, baxaq. Gördüyünüz kimi, yenə tavandan yığılma gizli ışıqlar əhatə olunub. Həmçinin kondisioner sistemləri qoşulub tam hazır vəziyyətdədir. Divar kağızları və döşəmə isə tam bambuk parketlə əhatə olunub. Və dəyərli izləyicilərimiz, bu otağımızda sizə göstərdim, otağımızda da qapalı eyvan mövcuddur. Həmçinin oradan eşim və yaxından göstərək. Baxın, dəyərli izləyicilərim, oradan qəşəng Sevgi Parkı da görünür. Çox qəşəng panoraması var həqiqətən, bir sözlə möhtəşəmdir. Çayınızı götürürsünüz. Mənim kimi xəstə olanda çayınızı götürürsünüz, evdən çıxmırsınız, siz çölə yaxşı. Burada qəşəng özünüz üçün istirahat edirsiniz. Gəlin, getdik. Gəlin, gəlin. Yəni, nə deyim, möhtəşəm. Qapı tacaqları da
Həqiqətən çox qəşəngdir. Qeyd edim ki, onda əziz izləyicilərim, bu mənzildə gördüyünüz bütün hər bir detal, santer qoşağıda olan sanuzel mi deyim, ümumi mətbəx səhnəsi göstərəcəyim və qapılarda olan detallar, hamısı, hər bir şey, hamısı brend markalardan, brend markalardan yığılma materiallarla əvəz olunub hamısı. Yəni tam bir keyfiyyət həqiqətən. Gördüyünüz kimi bu otağımızda da tam ayrı, bambaşqa bir abu havası var. Rəngləri, bu rəngləri mən daha çox sevirəm. Sakit rənglərdir. İnsana həqiqətən huzur verir. Gördüyünüz kimi, buradan da digər orada necə qapalı eyvan mövcud idisa, buradan da həmin eyvana keçid var. Gəlin getdiyi digər otağımızı sizlərə göstərim. Elşən bəy, siz məndən tez gəlmişsiniz. Və dəyərli izləyicilərim, bu mənim göstərim artıq 4-cü otağımızdır. Gördüyünüz kimi, əvvəldə qeyd etdiyim kimi, mənzildə ümumi 2 dənə sanitar qovşaq mövcuddur. Onlardan biri ümumi, biri isə bu yataq otağımızın içərisindədir. Elşən bəy, bura baxış keçirdək, baxaq. Onu da dəyərli izləyicilərim, nəzərinizə çatdırım ki, bütün qeyd etdiyim kimi sanuzel, sanitar qovşaq hamısı Groh markasına məxsusdur. Çox keyfiyyətlidir, hər birinizə təbii ki, tanış bir markadır bu marka. Gördüyünüz kimi hər bir şey göz önündədir, detallıca baxaq. Və dəyərli izləyicilərim, gördüyünüz kimi bu növbəti sanitar qovşaq olan yataq otağımızda da eyni yer otaqlarda olduğu kimi keyfiyyət göz önündədir və pərdələrin seçimi, bütün hər bir otaqda pərdələrin seçimi qeyri-adiliyi çox qəşəngdir. Həmçinin bu otağımızda da qapalı eyvan mövcuddur. Buranı da yaxından göstərək Elşən bəy. Getdik xanımlar, getdik, ən əsas xanımlar getdik. Çünki çox qəşəng, mənim bir mənzildə ən sevdiyim yer mətbəx, ən çox istirahat etməyi sevdiyim yer mətbəx. Hələ, belə mühtəşəm bir mətbəx. Çox qəşəngdir, həqiqətən. Ona görə ən axıra saxladım ki, elə sonluğumu da burada edərəm. Gördüyünüz kimi, yığcam yox bu dəfə. Çox qəşəng, geniş mətbəx dolabı ilə təchiz olunub ümumi mətbəx hissəmiz. Və bütün, gördüyünüz kimi, qab yuyan, paltar yuyan, bütün hamısı, bütün texniki vasitələrin hamısı quraşdırılıb, tam hazır vəziyyətdədir. Bir dənə şəxsi eşyalarınızı götürürsünüz, gəlirsiniz, oturursunuz bu mənzildə. Buranı da sizə göstərim. Baxın, gizli yığılma. Və mətbəx dolabının üzəri tam mərmər qranitlə təchiz olunub, MDF boya ilə tənzimlənib, gördüyünüz kimi çox qəşəngdir. Və buradan da mətbəximizdən də qapalı eyvanımız mövcuddur. Bu mənzildə yoxdur. Çünki bir mənzildə ən çox istəyəcəyimiz üstünlüklərdən biri də hər bir otaqda, mətbəxdə qapalı eyvanın mövcudluğudur. Və dəyərli izləyicilərimiz, bugünkü bu gözəl, möhtəşəm mənzil təqdimatımızın da sonuna gəldik. Mən dəyərli izləyicilərim, biz hər yerdə varıq, bütün sosial şəbəkələrdə. Facebook, TikTok, Instagram hər yerdən bizi rahatlıqla izləyə bilərsiniz. Aşağıda göstərilən nömrələrlə bizlə rahatlıqla əlaqə saxlaya bilərsiniz. Əmlakınızın, daşınmaz əmlakınızın, obyektlərinizin alqı satqısını, təqdimatını bizlərə etibar edin ki, sonda xidmətdən tam razı qalasınız və gələk bu gözəl, necə gözəl, möhtəşəm mənzilləri təqdim edirik, sizlərin mənzillərini təqdim edək. Gələn təqdimatlarımıza dək sizlərlə sağollaşıram. Görüşənə dək, hələlik.